Sanmıram ki yaşayacağım, bu dünyada ölməyəcəm. Bilirəm ki, bir daha mən danışaraq gülməyəcəm. Hər kəs ölüb gedəcəkdir, düşünmürəm ölməyəcəm. Bir gün gələr, hamı gələr, amma ki mən gəlməyəcəm. Məni narahat edən kəslər, çıxın gedin məzarımdan. Mənə dəyər lazım idi yaşayarkən zamanında. İndi durub ağlamayın məzarımın qabağında. Qədir qiymət vermədiniz. Sanırdınız ölməyəcəm. Bir gün gələr, hamı gələr, amma ki mən gəlməyəcəm. Üzüm güldü, qəlbim isə kədərləndi, qəhərləndi. Cismim sağ, ürəyim isə dərdi sərlə zəhərləndi. Hər yarayla vurduz məni, ürəyimi yaman dəldi. Yaralarla öldürdünüz, düşündüz dirilməyəcəm. Bir gün gələr, hamı gələr, amma ki mən gəlməyəcəm. Gizlin-gizlin ağladım mən, namərdlər dedim görməsin. Mənim dərdim mənə bəsdir, düşmən görüb sevinməsin. Qəmlə yatıb durdum hər an, qoy kimsələr eşitməsin. Axıb getdi gözyaşlarım, düşündülər silməyəcəm. Bir gün gələr, hamı gələr, amma ki mən gəlməyəcəm. İndi ruhum baxır sizə. Vicdan varmı üzünüzdə? Görürəm ki, öyrəşmisiz. Qəm görünmür gözünüzdə. Bu dünyanı tutan kəslər durmadınız sözünüzdə. Məzarımız yan-yanadır. Çox deyirdiniz ölməyəcəm. Bir gün gələr, hamı gələr. Amma ki, mən gəlməyəcəm.